Salam hörmətli həmkarlar. Bugün biz sizinlə yeni bir proqram keçəcəyik. Proqramımızın adı görsən kimi Kako proqramıdır. Bu proqramda maraqlı diaqramlar, cədvəllər qurmaq mümkündür, sxemlər qurmaq mümkündür. Biz bunun pulsuz versiyasından istifadə edəcəyik. Və onun üçün biz nə edirik? Onun üçün biz ilk olaraq var, True Eat Fry bölməsi var. Bunun üzərinə vurursunuz bir dəfə. Bu açılır. Açılan yerə ad soyadımızı yazırıq. Tutaq ki, misal üçün Oktay. Oktay. Həsənov yazdım. Bura elektron poçtumu yazıram mən. Aşağı düşən kimi parol yerinə yaşıllar hamısı o deməkdir ki, bu yaşıllar o deməkdir ki, artıq hər şey düz gedir. Parol qoyuruq bura. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 0. Yəni siz özünüz ixtiyari bir parol qoya bilərsiniz. Sonra bu şərtlə razılaşırıq, biz bunun şərtlərlə razıyıq və bunu vururuq üzərinə. Bu bizə belə bir, yəni bizim robot olmadığımızı bunu verir ki, yəni Crosswalks-dakı bu şeydir, piyada keçidini soruşur bizdən. 1, 2, 3, 4. Vururum üzərinə. Sonra yazır ki, hydrants, bu şeydir, krantı da bu kranı. Su kranı da var o bilərsiniz. Bunun üzərinə vururum. Vururam üstünə. Və sistem mənim yəni artıq qeydiyyatımı təsdiq etmiş olur. Və beləncə bir cədvəl mənim qarşımda açılmış olur. Artıq cədvəl yüksək xoş gəlmişsiniz. Və artıq qursun burada mənim hər bir sahəm hazırdır. Buradan ilk öncə neyini? Baxın bu bölmə var orada. Qursun burada. Create diagram. Diagram yaratmaq. Vururum üzərinə bir dəfə. Bak belə bir şey artık şit asılır. Şitlər siz hazırladığınız diagramlar ola bilər ki 6-6 ola bilər. Birinci diagram olsun, ikinci olsun, üçüncü olsun, 3-4 tane bölmə kimi ola bilər. O zaman add sheet sözü var. Bunun üzerine vurursunuz. Gözü bak iki tane var artık burada. 1-2. İndi birinciyi yaradaq. Baxın, bunun üzerine vurmuşam. Buranı görürsünüz. Bak bu bölme var burada. Bu bölmənin üzərinə vururam. Belə bir cədvəllər açılır. Bunun hər birinin üzərinə vuranda, shapes də bunun üzərinə vuranda bir formalar açılır. Deyək ki, məsələn, bu notdur. Qeydiyyat forması. Bak, belə bir şeylər çıxa bilər beləncə. Vurursunuz. Bak, görürsünüz mü? Bu açılmadı. Bu, poz verim. Dəqiqə. Aha. Bəzi vururuq üstünə. Bak, bunu vurdum üstünə. Niyə vermir bu? Nədə problemimiz bizim?